Ukraynada gedən müharibədə hərbi əməliyyatların daha da gərginləşdiyi Donbasda döyüş xətlərində burada yaşayan azərbaycanlılar da qalıb. Onlar daha çox Donetsk vilayətinin Torets və New York şəhərləri istiqamətində cəbhə xəttində yaşayan həmyerlilərimizdir. Biz hazırda bu şəhərlərdə onların bəziləriylə görüşməyə çalışacağıq. Onlardan biri Azərbaycan və SSR xalq artisti, tanınmış opera müğənnisi Lütfiyar İmanovun qardaş oğludur. O, Donbasda Donetsk vilayətinin New York qəsəbəsində doğulub və yaşadığı qəsəbənin hazırda birbaşa cəbhə xətti olmasına baxmayaraq, ailəsi ilə birgə evini tərk etməyib. Дядя мой, известный певец Иманов Лютфияр. Tanınmış müğənni Lütfiyar İmanovun qardaş oğluyam. Burada doğulub böyümüşəm. İndi cəbhə yanı ərazidə yaşayırıq. Tez-tez atəşə tutuluruq. Birtəhər yaşayırıq. Bilmirik necə olacaq. Azərbaycanda yaxın qohumlarım var. Amma onları çoxdan da görməmişəm. Bir vaxtlar burada çoxlu azərbaycanlılar yaşayırdı. İndi çoxu buranı tərk edib. Hazırda bu qəsəbədə cəmi bir neçə azərbaycanlı yaşayır. Şəxsən dvoyə. Başçı 60 let живу. Demək olar ki 60 ildir burada yaşayıram. Təqaüdçüyəm. Övladlarımız məcburi köçkünə çevriliblər. Yarısı Kiyev ətrafında, yarısı Dnepr'da məskunlaşıb. Bu qəsəbə cəbhəyana ərazidə yerləşir. Səhərdən axşama dəyə atəşə məruz qalırıq. Nə su, nə qaz, nə elektrik enerjisi var. Heç olmasa su olsaydı yaxşı olardı. 81 yaşında quyudan su daşımağa gücüm çatmır. Qoca yaşımızda buranı tərk etmək istəmədik. Biz yaşadığımızı yaşamışıq. Qoy övladlarımız yaşasın. Əvvəllər burada çoxlu azərbaycanlılar da yaşayırdı. İndi daha çox Teretsk şəhərindədirlər. Normal yaşayırdıq. Tez-tez Donetskə gedib gəlirdik. Hər şey çox yaxşı idi, amma müharibə hər şeyi alt üst etdi. Было очень хорошо. Вот это с войной очень плохо теперь. Донецк vilayətinin Torets şəhərində isə vəziyyət daha acınacaqlıdır. Buradakı həmyerlilərimiz ərazidən çıxa bilmirlər. Rus ordusu separatçılarla birlikdə bir neçə aydır bu şəhəri tuta bilmədikləri üçün istehkam quraraq Toretsi dayanmadan atəşə tutur. С 90-го года живу в городе Торецк Донецкой области. 1990-cı ildən Donetskin Torets şəhərində yaşayıram. Müharibədən əvvəl hər şey yaxşı idi. Müharibə hər şeyi dəyişdi. Yaxınlıqda cəbhə yerləşir. Rusiyalılar gecə-gündüz atırlar. Hər gün salamat olduğumuza şükür edirik. Buranı tərk edə bilmirik. Həyat yoldaşım və qaynanam xəstədir. Uşaqları göndərməyə imkan oldu. Hər gün vəziyyət daha da pisləşir. Hər gecə səhərə çıxmaq üçün dua edirik. Vəziyyət çox gərgindir. Так обстановка очень тяжёлая. Qeyd edək ki, çəkiliş etdiyimiz ərəfədə Rusiya ordusu Donetsk vilayətinin işğal edə bilmədiyi ərazilərinə kütləvi raket və aviya hücum təşkil etdi və bütün vilayətdə işıq internet fasiləsi yarandı. Bombardmançı təyyarələrin bir qismi Ukrayna hərbçiləri tərəfindən vurulub.